Xəttləmələr sistemasının içini qrafik üsulu. Dəsələt iki özgərəçili təyinləmə qrafikini görüb çıxarız. Qüydəki misallarını görəyilik. Bunların hər birini biz Y-ə nisbətən yeçib çıxışımız mümkün. Məsələn, birinci təyinləmədən Y-ə tapa digən bolsaq. 3 təqsim X bulanır. Yəni, hər birini Y-ə nisbətən yeçib biz mas funksiyalarını yazıb çıxışımız mümkün. Biz onların qrafikini funksiyalar bölümü də bətəfsir görüb çıxarımız, tola xassaları bulan. Bir yerdə fəqət qrafikini getirisi bulan çəkilənəmiz. Məsələn, bunu qrafikə, bu funksiyanın qrafikə. Qeydə geçək olardı. Qrafik. Yəni, bu teynəmənin qrafikə birinci və üçüncü şaraylarda cəyləşkən bunlardır və o hiperbola deyə görüntülərdir. Əgər x çiçilikə qarab getsə, qalda qrafik x oqıqə yaxınlaşıb oradır. Yəndən y oqıqə yaxınlaşıb oradır. Yəndən x oqıqə yaxınlaşıb oradır. Yəndən y oqıqə yaxınlaşıb oradır. Əgər oyn tamamen mənfi olsa, o qalda Uxan hiperbola deyilirdilərdir, yəni qrafik ikinci və dördüncü çarəylərdə cəyləşkən bulur. Və yəni x, y deyin, minus 2. Yəni y deyin, minus 2 təqsin x. Funksiyanın qrafikini görəyədik. Teynəmənin qrafiki bu qalda həm hiperbola deyilirdilərdir, yəni də qrafik ikinci və törtüncü çarəylərdə cəyləşkən. Nəbətdəki teynəmə yerdən həm biz y-ə tapışımız mümkün. Bunu qrafiki parabola deyilirdilərdir. Kərinətlərə qoşulun ötədə qrafik qüydəri görüşü digər. Kəyin getəyin əmə yərdə xəm y-ə tapsək y-ə deyin 2 minus x kvadrat bu xəm arabalar deyibirdilərdir əgər x kvadrat Qaldəyi kəfsiyyənd mənfi olsa, bu qalda parabolanın şaxları paski yönərkən buradır. Və qüydəyik oran şəkələrdə. X oqabdan keçikən nöqtələrin tapışı üçün biz y-ə oranına 0 qoyuşumuz gərək və x-ə tapışımız gərək. Məsələn, y-ə oranına 0 qoysək, 0 deyin 2 minus x kvadrat, yəni x kvadrat deyin 2, bunun ildizləri minus ildizosda 2 və ildizosda 2. Demək, bana bu nöqtə minus ildizosda 2, bu nöqtə isə ildizosda 2 buna. Yerə aytıb ötəmiz, əgər x kvadrat aldığı koeffisiyent mənfi olsa, o qalda parabolanın şaxları Paskəyə yönərgən olan. Beşinci dinləmə yerdən y-ə topsək, y-ə deyin modul x olanı, onun qrafiki. İki də nurdan ibarət olanı. Birincisi, Mənab bu doğru çizib, mənab bunu. Bu, y-ə baraba x-ə maskələrdir. İkincisi də mənab bunu. y-ə baraba minus x-ə maskələrdir. Demək, y-ə baraba minus x doğru çizilmək, ikinci çarəyədə qısmı. Bu doğru çizilmək, birinci çarəyədə qısmı. Bu, y-ə baraba modul x-nin qrafiki olaraq.
Yani bu dediğin ne demek olacak? X minus a kvadrat, y minus b kvadrat. Değil mi? R kvadrat. Ha, bu aynen aynı değil mi? Aylananın merkezi A, B noktada çözüşken. Aylananın radyosu. Gör gitti. Mesela eğer a ve b'ni 0'ga teng bo'lsa x kvadrat qo'shib y kvadrat teng r kvadrat teoremani hosil qilamiz. Ha, bu markazi koordinatalar boshida bo'lgan aylana bo'ladi. Buning grafigi. Merkez koordinatları başında radyosu hareketi. Tamam, bu nokta. R, minus R, R, minus R. Demek bu aylanan, dinlemesi.